Mən Elnur Abdullazadə 4-cü yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Hal-hazırda Azərlotereya şirkətində maliyyə direktoru olaraq fəaliyyətimə davam etdirirəm. Yüksəlişə qoşulmaqla bağlı tərəddüdləri olan potensiallı şəxslərə nə demək istərdiniz? Tərəddüd etməyə ehtiyac yoxdur, çünki onsuz da itirəcəkləri hər hansı bir şey yoxdur. Təbii ki, vaxt və zamanı bu prosesin uzunluğunu nəzərə almasaq, amma qazanacaqları çox böyük təcrübə var, çox böyük network var və əminəm ki, bu prosesin özündən çox zövq alacaqlar. Əgər müsabiqədə bir daha iştirak etmək imkanınız olsaydı, nəyi fərqli edərdiniz? Mən düşünürəm ki, bu müsabiqə belə deyək, zehni və texniki bacarıqlarla bərabər, həm də bir fiziki yarışmadır. Həqiqətən də, xüsusilə də yarımfinal, final mərhələsində sizdən fiziki hazırlıq, psixoloji, mental hazırlıq tələb olunur. Ona görə də düşünürəm ki, biraz növbəti dəfə qatılsaydım, bu dözümlülüyü və əzmi sona qədər çatdırardım. Bəzən olur ki, yarımfinalın və finalın artıq son keyslərində çox yorulursunuz və biraz daha bəlkə zəif çıxış eləyirsiniz. Amma axıra qədər dözmək lazımdır, əzmkar olmaq lazımdır və müsabiqəni tamamlamaq lazımdır.